Çeşme Bazası Mingəçevir şəhərində 1964-cü ildən fəaliyyətə başlamışdı. Əsas bura qış mövsümündə SSR yığma komandaları burada gəlib məşq edirdi. Çünki SSR-də bəzi yerlərdə çayların donması nəticəsində SSR-də ən birinci Kür Olimpiya Bazası avar çəkmək üçün bura sərfəli idi. Oktyabr ayından təlim məşq toplanışları başlayırdı, aprel ayına kimi burada təlim məşq toplanışı olurdu. Bütün yarışlara hazırlıq buradan başlayırdı. Həm Azərbaycan yığma komandası, SSR məkanında bütün 15 respublikanın yığma komandaları bütün təlim məşq toplanışlarını burada keçirirdilər. SSR Əməkdar Məclisi Məmmədov Samirin başçılığı altında Suvarov qardaşları 2 nəfərli tək avarlı qayıqda dəfələrlə SSR çempion olmuşdular. Usaçov Fyodor tək nəfərli qayıqda SSR çempionatının mükafatçısı və qalibi də olmuşdu. Sonraki dövrlərdə Respublikada baş verən hadisələrlə olaraq Respublikamızda deyilmək olar ki, avar çəkmə növü get-gedə demək olar ki, yoxa çıxmışdır. Çünki yarışlar keçirilmirdi, bu idman növünə maraq azalmışdır. Ancaq Azərbaycan Milli Avar Çəkmə Federasiyası yaranandan artıq Respublikamızda bu idman növünə maraq çox artdı, idmançılar cəlb olundu. Artıq bizim idmançılar olimpiyadada çıxış elədilər. Onlardan kanoy üzrə Demyanenko kanoyda ikinci yer tutdu. Asipenko qadınlar arasında üçüncü yer tutdu. Və Zuguru Sergey Prokopenko bunlar da olimpiyadada finalında çıxış eləmişdilər. Bizim bazamızda hal-hazırda kayak növ üzrə, kanoy növ üzrə, akademik avar çəkmə növ üzrə idmançılar məşq edir. Yaşa qədər olan idmançılarımızdan kayak növündə Qarayev Marif, Bəlixanov Ceyhun bu kayak növündədir. Kanoy növündə kiçik yaş qrupunda Sənan Respektli idmançıdır. Akademik qayıqlarında Məmməd Sadə Cahangir, Nadirov Rauf gənc idmançılardır, Respektlidir. Məşqçilər bunlarda gələcəkdə öz fikirlərinə görə yaxşı nəticələr gözləyirlər. İdman belə ümumi götürdükdə insan həyatı üçün sağlamlıq deməkdir, əsas bu sağlamlıqdır. Avar çəkmə idman növü də həmçinin bu sağlam idman növlərindən biridir. Təmiz havada məşqlər, gündə, bəzən küləkli havada olmasına baxmayaraq təmiz hava şəraitində təmiz idman növüdür. Bu idmanla mən 14 yaşımdan məşğulam. Bu idman əsasən su idman növlərinə aiddir və bu su idman növlərinə mənim marağım həddən artıq çox olduğu üçün mən də üzgüçülüklə avar çəkmə arasında seçimdə qalmışdım və mən axırda avar çəkməni seçməyə üstünlük gördüm. Mən peşəkar idmançı kimi məşğul olmağı məni ilk dəfə yığmağa götürəndə həvəs yarandı. Mən inanmazdım ki,
yığmaya düşə bilərəm. Mingəçevirdə beynəlxalq mini prezident kuboku keçirilmişdi 2015-ci ildə və həmin yarışdan sonra məni yığmaya seçdilər və ondan sonra mənim bu idmana həvəsim daha da artdı. Avropada beynəlxalq yarışlarda ikincilik, üçüncülük qələbələr var. Ən çox Azərbaycan çempionatında demək olar ki, bütün medalları götürmüşəm və 2016-dan bura demək olar ki, Mingəçevir kubokunu qalibiyəm. Hal-hazırda biz mayda Avropa çempionatını hazırlaşırıq. İnşallah ondan sonra da Kubok 2 və Kubok 3, ən sonda da sentyabrda dünya çempionatı ki, Olimpiya lisenziyası vardı. Ora hazırlaşırıq ki, inşallah medal götürək. Məşqlər də yaxşı gedir. Bizim məşqçimiz dünyanın ən güclü məşqçilərindən biridir. Federasiyadan çox təşəkkür edirəm ki, bizə bu şəraiti yaradıq, bu məşqçini gətirib. Demək olar ki, Mingəçevirdəki baza dünyanın ən bir gözəl bazalarından biridir, ən güclü bazalarından biridir. Komandamız balaca adamı, güclü komandamız var. İnşallah gələcəkdə yaxşı olacaq. İnşallah bütün yarışlarda mən nəticə gözləyirəm. Ən əsas istədiyim idmandan Olimpiyada medal qazanmaq. I'm one of the best coaches in the world. Təvazökarlıqdan uzaq olsa da, deməliyəm ki, mən dünyanın ən yaxşı məşqçilərindən biriyəm. İlk onluqda qərarlaşıram. Qarşıdakı yarışlara ciddi hazırlaşırıq. Əsas hədəflərimizdən biri Paris Olimpiadasına lisenziya qazanmaqdır. Kür Olimpiya İdman Tədris Mərkəzi dünyanın ən yaxşı bazalarından biridir. Burada idmançıların yüksək hazırlıq keçməsi üçün bütün şərait yaradılıb. Ümid edirəm ki, yaxın gələcəkdə uğurlu nəticələrə imza atacağıq. 2020. Bu idmansız həyatımı təsəvvür edə bilmirəm. Həyatım mənasıdır. Karantin düşmüşdü. Tez istəyirdim ki, karantin vaxtı tez qutarsın, bizim idman başlasın, suya çıxaq, məşq eləyək. İndi şükür qutardı, sonra bizim təlim məşqlərimiz başladı yenidən. Şəraitimiz çox yaxşıdır. Azərbaycanda, ümumiyyətlə, dünyada məncə ən yaxşı şəraitlərdən biri Azərbaycandadır. Təlim məşqlərimiz də çox yaxşı gedir. Yarış hazırlaşırıq. May ayında yarış olacaq 4-dən 7-sinə qədər. 18 dənə ölkə gələcək. Prezident kuboku keçiriləcək. İnşallah orada da böyük nailiyyət gözləyirəm. İndiyə qədər çıxış elədiyim yarışlar 2019-cu ildə Slovakiyada özümün keş böyüklər arasında finalarda 4-cü oldum. 2019-cu ildə İtaliyada 1-cilik və 2-cilik gətirdim Azərbaycana. Ukraynada 6 dənə 1-cilik gətirdim. İdmançı ki, mənim böyük məqsədim Avropada yer tutmaq, olimpiyadada, dünya çempionatlarında çıxış eləmək. İnşallah çatarım məqsədlərimə. Tövsiyəm olardı ki, valideynlərə, uşaqlara bu idman növündən maraq yaratsınlar, gəlin məşq eləsinlər. Hər tərəfli gənc nəslin böyüməsində bu idman növünün çox böyük rolu var.